Mən Babayeva Fidan, Azərbaycan Dövlət Mədəniyyət Fənn Sənət Universitetində musiqili teatr aktyorluğu fakültəsi üzrə 3-cü kursda təhsil alıram. Mən öz növbəmdə evdə qal şeir dilinə aksiyasını qoşularaq öz töhfəmi vermək istədim. Bildirmək istərdim ki, evdə qalmaq özümüzün, ailəmizin, ətrafımızdakı insanların sağlamlığı üçün çox önəmlidir. Evdə qalaraq həyatları xilas et. Nədə yanmaq vaxtıdır? Gözəl dostum, sən də gəl. Seyr edəlim qongola, bu zümrüt çəməndə gəl. Göysünə bir çabaq, hər ulduz bir sarı gün. Yarı qönçə, yarı gün. Səni gördüm, xəyalım o qədər yüksəldi ki, mənə öynə gəldi ki, bizə bu nazlı alə görünərdi qaranlıq. Gözəl rastlaşmasaydıq, gözəl yaşamasaydıq. Mənə ilə gəlir ki, hələ bunlar nədir ki? Böyük günlər, gözəl günlər, şən günlər, yoluma düşən günlər hələ qarşımızdadır. Hələ bunlar nədir ki? Mənim könlüm deyir ki, ay işığı, dolu ürək, yaşıl bağ, qızğın günəş, sərin çeşmə, qarlı dağ, hələ qarşımızdadır.